Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Azərqazın məcburi köçkünlərin təbii qazdan istifadəyə görə yaranan borcları ilə bağlı xəbərdarlığına münasibət bildirib. Komitə bəyan edir ki, kompakt şəraitdə müvəqqəti məskunlaşmış, fərdi qaydada təbii qazla təmin olunmayan obyektlərdə yaşayan 7189 köçkün ailəsinin limit üzrə istifadə etdiyi təbii qazın dəyəri hər ay vaxtında və tam şəkildə Azərqaza ödənilir. Bundan başqa istilik və isti su təchizatına görə hesablanan vəsait 2017-ci ilin sonuna qədər olan dövr üçün dövlət hesabına mərkəzləşmiş qaydada tam ödənilib. Hazırda 2018-ci ildən yaranmış borcların həmin qaydada ödənilməsi imkanları müzakirə edilir. Qeyd olunan borc məbləği 2010-cu ilin yanvar ayının 1-dən 24 noyabr 2020-ci ilədək olan dövrdə məcburi köçkünlərin təbii qazdan müəyyənləşdirilmiş limitdən artıq istehlak etməsi nəticəsində yaranıbdır. Qeyd edim ki, məcburi köçkünlərin müəyyən olunmuş limitdən artıq istehlak etdiyi təbii qazın ödənilməsi üçün Dövlət Komitəsində büdcə vəsaitinin ayrılması nəzərdə tutulmayıb. Qeyd edək ki, Azərqaz 8772 məcburi köçkün ailəsi üzrə dövlətin ayırdığı limitdən artıq istifadə olunmuş təbii qazın dəyərinin ödənilməməsi nəticəsində noyabrın 24-ünə qədər 9 milyon 560 min manat məbləğində borc yarandığını açıqlayıb. Qurum xəbərdarlıq edib ki, borc ödənilməsə qaz təchizatı dayandırıla bilər.